2019 yılın bitmesine salı günler kalıp, il boyu show business sahasında muhtelif hadiseler yaşanıp, yaradıcılığı ile yanaşı tanınmışlar, şahsi hayatları, kalmaqallarıyla da gündeme gelirler. Akşam az 2019 yılında boşanan meşhurların siyahısını təqdim edir. Müğənni Sevda Sanaliyeva ikinci hayat yoldaşı Cəmil'den yay aylarında ayrılıb. Sənətçi qalmaqallı ayrılma məsələsi haqda rəsmi boşanma olduqdan sonra açıqlama yayıb. Müğənni Yaşar Yusup da bu il boşanma xəbəriyle gündeme gəlib. O bu haqda ətraflı açıqlama verməyib. Yaşar'ın bir oğul övladı var. Prodüsör Anar Mədətov da həyat yoldaşı Elnurə Mədətovdan ayrılıb. Prodüsör ikinci dəfə Samirə adlı xanımla nikah masasına oturub. Aktyor Əlixan Rəcəbov model həyat yoldaşı ilə cəmi 4 ay evli qalıb. Bu günlərdə cütlüyün boşanma xəbəri yayılıb. Müğənni Aynur Dadaşova ərindən illər əvvəl ayrılsa da, bu haqda bir neçə gün əvvəl açıqlama verib. O, ərinin ona başqa qadınla xəyanət etdiyini və buna görə münasibətlərinə son qoyduğunu deyib. Onun iki övladı var. Müğənni İlqar Xəyal ikinci həyat yoldaşından da boşanıb. O, üçüncü dəfə nikah masasına oturub. İfaçının bu nikahdan övladı da dünyaya gəlib. Müğənni Əbdülxalid də boşanma xəbəri ilə 2019-cu ildə gündəmə gəlib. Sənətçinin bir neçə il əvvəl həyat yoldaşından ayrıldığı ortaya çıxıb. Aktyor Fərda Xudaverdiyevin də boşanma xəbəri bu il yayılıb. Onun iki övladının anası ilə yollarını ayırıb. Başqa bir xanımla evləndiyi ortaya çıxıb. Fərdanın bu nikahdan bir oğlu da doğulub. Müğənni Kəmalə Qaramanlıyeva da Türk vətəndaşı olan əri ilə ayrılıb. Onun bu nikahdan bir övladı var. Aktyor Elşən Orucov da 2019-cu ildə boşanan məşhurlar sırasında yer alıb. O, bir il evli qaldığı xanımı İlahədən ayrılıb. Elşən bu haqda heç vaxt açıqlama verməyib. Aparıcı Zaur Nəboğlu bu ilin martında boşanma xəbərini açıqlayıb. Cəmi bir il evli qalan aparıcının bir övladı da dünyaya gəlib.